Axşamınız xeyir, sənin səsinə baxırsınız. Keçmiş hərbi qulluqçu pensiyasının əsassız kəsildiyini iddia edir. Şirvan şəhər sakini Ceyhun Hacıyev deyir ki, səhhətində yaranan problemlər səbəbindən hərbi xidmətdən uzaqlaşıb. Pensiyası kəsiləndən sonra isə ailəsini dolandıra bilmir. Bildirir ki, zibillikdən tapdıqları ilə övladlarına çörək pulu qazanmaq məcburiyyətindədir. Hamısını üçə alırlar, kül olsun 5 qəpiyə bunların alırlar. Bunlar gətirib toparlayıram, bir banka qapalı azadan hamısını. Aparıb satıram. Başqa çarəm yox deyil əməyə. Neyiniyim hamısı bunlar? Bir dənəsini bir qəpiyə. Onlar bir qəpiyə götürürlər bu qadrıqları, yığıram gətirirəm. Sonra söyləyib, banka qapaqları deyir, onları gətirirəm. Ceyhun Hacıyev deyir ki, həkim yoxlanışları onun xəstə olduğunu təsdiqləyir. Pensiya almağa gəldiyi deyirsə deyirlər ki, sağalmısan. 2016-cı ildən pensiya alırdım. 2020-ci ildə diyandırdılar, bu döyüşlər vaxtı diyandırdılar pensiyamı və xəstəxanada yatırdım mən. Hara gedirəm bir səbəb demirlər. Ancaq deyirlər sağalmısan. Sağalmısan, deyirlər sağalmışam. Bütün yerə yollayırlar, bütün də hamısını da çıxarışına, göndərişinə yollayırlar mənə. Hara gedirəm bütün sənədlərdə hamısı çıxarıb formaya girir. Gedirəm ora, hamısı xəstəlik verirlər. Deyirəm ki, bəs sağalmışamsa mən nətər bu həkim yazır mənə ki, sən sağlam deyirsən. Sən yararsızsan. Deyirəm ki, sağlamamısınız, bu sənədləri, bir sənədini də alacağım, mən Bakıya 10 dəfə gedirəm. Yollayırlar 4 nömrəli, 5 nömrəli, Papanliyə. Hamısına yollayırlar, hamısından da sənədlərim var, hamısından da bu sənədlər. Hamısına da deyirəm ki, bu deyin ki, mən sağlamam. Həkimə deyirəm ki, deyin sağlamam, mən sağlam çalışır. Deyir, xeyr, sən sağlam deyirsən. Sən sağlam olsaydın, bu sənədlər aparatdan çıxmaz. Hamısı da yazılır, bu sinəmin sınığına qədər. Qabrıqalarımın sınığına qədər, xəstəliyimə qədər. Deyirəm ki, bəs həkim, mənə deyirlər, sən sağlamsan, pensiyaya düşmür də. Dedi, necə yana düşmür, sən sağlam deyirsən axı. Deyir ki, Bakıda Mehriban Əliyevanın qəbulu şöbəsi var. Orada günlərlə ayaq döydüydən sonra Ceyhun Hacıyevə və digərlərinə bildirilib ki, pensiyanız bərpa olunacaq. Amma bu söz əmələ çevrilməyib. Sonra getdim Müdafiə Nazirinə şikayət elədim. Dedim, fakt mən xəstəyəm də, sağlam deyirəm, mənim iki körpəm var. 4 evladım var, ikisi körpədir, nə sosial ala bilirəm, nə pensiya ala bilirəm. Günümdə mən bu zibillikdə keçir. Özüm də xəstə adamam, sinəm bir tərəfdən sınıq, hər yerim ağrıyır, 35 yaşım var mənim. Gedib bundan sonra nə qaracam, mən nə iş görəcəm? Müdafiə Nazirinə çağız gəldi ki, Zərifə Əliyevə aparıb təhvil verərsən ki, bu yoxlanışa, ki sənin pensiyayı təmin eləsinlər. Mənə orada bir sənəd, dedi, bu boş sənəddir. Dedim, nətər yəni, bu Müdafiə Nazirimiz yollayıb. Da ki, fakt sən, mən ordu sıralarında xəstəliyi tapmışam. Xəstəliyimi yazıb hamısın. Hamısın yazıb, qanunu xəstəliyimi yazıb. Nə sənədlərimdə var, vayn biletimdə var, vayn komatda var, hamısın yazıb. Xəstəliyimi yazıb, deyir, düşmür. Fakt özün yazmışsan da, bunu sən mənə imtina yollamışsansa, nətər ola bilər. Sən özün təsdiq edirsən öz sənətimi, imtina nə yollayırsan? Səhvdirsə, xəstə deyirəmsə, sağlamamsa, mənə bir dətəmiz yaraşı verin. Vayn biletimi gedin, mən tərtəmiz çıxardım da vayn komatda. Şirvan şəhər sakini Hacıyev Ceyhun Vidadoğlunun əlliyin qiymətləndirməsi ilə bağlı forma 88 sənədi xüsusi səbəbdən olduğu üçün o 22-12 ay 2022-ci il tarixdə Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində yəni müayinə edilib. Agentliyin həkim ekspertlərinin yəni müayinəsi zamanı müəyyən edilib ki, vətəndaşın hazırki vəziyyəti 50 təyinatına əsas vermir. Nəticədə 50-nin müəyyən olunması meyarlarına müvafiq olaraq diaqnoz 50 əlamət təyin etmir barədə qərar qəbul edilib. Sabirabadın Hacıbəbir kənd sakini Cavid Əliyev işsizlikdən əziyyət çəkir. Deyir ki, dəfələrlə məşğulluq idarəsinə müraciət edib, lakin hər dəfə ona bildirilib ki, növbəsinə çox var. Rayon icra hakimiyyətinə də üst tutan vətəndaş burdan da ürək açan cavab ala bilməyib. Cavid Əliyev həmçinin Hacıbəbir kəndinin yol, internet probleminin olduğunu və insanların bu problemlərdən əziyyət çəkdiyini deyir. Bu da mənim yaşadığım evdir. Görürsünüz, baxın. Müraciət edirəm buradan icra başçısına. Biz onsuz da icra başçısına müraciət elədik. Bizə kömək elədi, eləmədi. Bu məmurlar, bu nazirlər bizə. Bax, yeni Azərbaycan partiyasının üzvüyəm. Özüm də işsiz, kasıb insanıq. Bu da mənim yaşadığım evdir. Dəfələrlə məşğulluğa da gedmişik. Problemlərimiz başımızdan aşır. Deyirlər ki, sən mininci adamsan, iş yox, köməklik yox, biz kimə deyək? Onsuz da Azərbaycanda kasıbları eşidən yoxdur. Valla, yəni icra başçısı kömək elədi, eləmədi bu nazirlər.
deputat, heç biri xalqa xidmət eləmir. Onlar gedib oturublar Bakıda, kasıblar yaddan çıxıb, rayonun kətləri batır gedir, problemləri başından aşır. Xahiş eləyirəm, müraciət eləyirəm ki, bizi də işitsinlər, bizim dərdimizə yansınlar, bizim problemimizə kömək eləsinlər. Ölkə başçısına, icra başçısına müraciət eləyirəm, xahiş eləyirəm. Bu kasıbları nəzərə alsınlar. Valla kasıblar yaddan çıxıb. Mən özüm dəfələrlə gedirəm məşğulluğa. Artıq müraciət elədim. Deyir, mininci adamsan. Sən gözləməlisən. Bir il, üç il, beş il. Allah bilir nə vaxtsa köməli eləyə bilərik. Dövlət Məşğulluq Agentliyinin mətbuat katibi Əsmər Nəcməddin qızı bildirdi ki, Sabirabad rayon sakini Cavid Əliyevin məşğulluq sistemində qeydiyyatı mövcud deyil. Vətəndaşın aktiv məşğulluq tədbiri ilə bağlı müraciəti olmayıb. Rayon məşğulluq filialı tərəfindən vətəndaşla əlaqə saxlanılıb və məşğulluq imkanlarının qiymətləndirilməsi üçün filiala dəvət olunub. Cavid Əliyevə qanunvericilik çərçivəsində dəstək göstəriləcək. İcra hakimiyyətində ilə yardım idarəsidir. İcra ünvanlı sosial yardım, əgər torpağı varsa sənədini hazırlayır və yaxud özünə məşğul olunan aktivlərlə təmin olunması üçün qeydiyyatdan keçir və prosedur qaydalara uyğun olaraq malqara verilir və yaxud ünvanlı sosial yardım təyin olunur. İndi 17 kəndimizə internet xətti çəkilir şirkətlər tərəfindən. Təbii ki, bu birdən-birə Sabirabadın 74 kəndinin hamısında o işi görmək mümkün deyil. Yolla da bağlı aidiyyət üzrə Avtomobil Yolları Agentliyinə müraciət olunur. İkinci Qarabağ müharibəsi qazisi Amin Alışov akademik Zərifə Əliyeva adına Milli Oftalmologiya Mərkəzinin həkimindən şikayətçidir. Bildirir ki, İkinci Qarabağ müharibəsi zamanı sağ gözündə problemlər yaranıb. Bu mərkəzə müraciət edərək həkim müayinəsindən keçib. Lakin həkim müayinəsi zamanı gözündəki problemin anadan gəlmə olduğunu bildiriblər ona. Amin Alışov isə həkimin diaqnozunun səhv olduğunu iddia edir. Müharibədən gələndən sonra vayinkomatdan göndəriş alıb. Papayla getdim ki, bəs özümlə bağlı bəzi şikayətlərim var idi. Orada mən göndərdilər Zərifə göz klinikası var, Zərifə Əliyeva. Orada mənim gözümün diaqnozum, sağ gözümün diaqnozu 3-5% görməyin dedilər. Bir 3% belə görür, amma açıq ilə 5% görür. Bəs mən əgər, orada da yazıblar ki, mülkü xəstəliyidir. Mülkü xəstəliyidirsə, əgər mən 2018-2019 əsgərdə olmuşam, plus 2020-də 44 günlük müharibədə olmuşam. Özə mənə əsas sağ gözümdür, tətilsi gözümdür. Əgər mənə tətilsi gözüm 3-5% görürsə, niyə məni əsgəriyə plus müharibəyə göndərmişsiniz? Bunu mənə Zərifə Əliyeva da göz klinikasında dedilər ki, bildirdilər ki, oradakı həkimlər, səndə anadan gəlmədi bu xəstəlik. Yəni, travma ilə əlaqəsi yoxdur. Bu travma ilə əlaqəsi yoxdur. Cənab prezident, sizdən xahiş edirəm. Adiyyat üzrə qurumlardan araşdırılsın, o həkim kimdir, mənim diaqnozumu kim çıxarıb, sizdən artıq dərəcədə xahiş edirəm. Bu iş araşdırılsın. Mən əgər orada razıyam, əgər mənim anadan gəlmə xəstəliyim var idisə, məni niyə vayinkomat yoxlamadan, papalin yoxlamadan hərbi xidmətə aparıb, bir il altı hərbi xidmətdə olmuşam, plus dalıcanın 44 günlük müharibədə olmuşam, 114 gün. Niyə bəs? Əsas mənə tətici gözümdürsə, anadan gəlmə xəstəliyidirsə, əgər travma ilə əlaqədar bilirsə, niyə mənim müharibəyə göndərmişsiniz? O bizdən tibbi ekspertizadan keçirdi. Bizim laf əvvəl onun bir gözü çox aşağı olur, amma o biri gözün normal korrektidir. Onun sonra o hərbi aparmağı bizlik deyil də. Artıq o hərbiçilik, hərbi hara gedirsə onunluq. Yəni o şeydə müharibədə olmuşsə, o əvvəldən gözlüdür. Ümumi ekspertizada 4-5 həkim olur, o ümumi ekspertizada. Yəni orada bizdə hər şey dəqiq düzgündür də, orada elə bir şey yoxdur. Ki, sizi nəsə maraqlandırırsa, İmişli rayon veteranlar şurasının sədri Talih Tapdıqov, İmişli rayon mərkəzi xəstəxanasının baş həkimi Azər Kazımovdan şikayətçidir. Deyir ki, xəstəxananın baş həkimi ona ödənişsiz verilməli olan dərmanları pulla verir. Ancaq bu yaxınlarda çox təəssüflər olsun ki, çox sayılı şikayətlərə baxmayaraq, mən Mərkəzi rayon xəstəxanasının publik hüquqi şəxsin direktoru Azər Kazmova mən arayışla bağlı müraciət etsəm də bir sağlam şəxsə aid. O mənim bir ay beləsinə o arayışı vermədi. Hətta mənim
üzvlərim mənə müraciət elədi, dərmanlarımı vermir, mənə olan, yazılan reseptdə olan dərmanlarımı vermir. Mən dəvələrlə iradımı bildirdim. Axırı, son vəziyyətdə mən öz buna Facebook vasitəsilə, yəni mənim heç o çəkilişdən də xəbərim olmamış da, kimsə mənim çəkilişimi, çıxışımı o Facebook-a ötürərək mən öz iradlarımı bildirmişəm. Həmin o Azər doktordu, bilmirəm, diş texnikidir, nədir, dəqiq də bilmirəm onun təhsil nədir. Heç o fəaliyyəti də olmayıb o xəstəxanada, birdən-birə hansısa qüvvələrin vasitəsilə gəlib birdən-birə mərkəzi xəstəxananın publik hüquqi şəxsin direktoru işləyir. Bu adamın o xəstəxanada bir fəaliyyəti də olmayıb. Bu rüşvət xor demişəm ona həmin o çəkilişdə, buna mən narkoman demişəm, mən onu əsaslı şəkildə demişəm. Onu qumarbaz demişəm, onu yenə əsas gözlərimlə görmüşəm. Gəlsin, məni verib məhkəməyə bu yaxınlarda 147.1-nə. Yəni cinayət işə qaldırıb, güvən bunun şərəf və ləyaqətinə mən alçaldıcı sözlər demişəm. Ancaq o dediklərim söz onun haqqına olan bir sözlərdir. Mən bir kəlmə onu demək istəyirəm ki, aidiyyəti qurumlara, cənab prezidentimizə, bizim ali baş komandanımıza müraciətim odur ki, biz onun əsgərləriyik. Bugünkü gündə, yəni deyirəm, hamımız yaralıyıq. Səngər xəstəsiyik. Qılçımız, qolumuz yerində deyil. Mənim özüm qantuz yalmış adamam. Xahiş edirəm, bir dənə bu xəstəxanaya təzə göndərilmiş, kimin bilmirəm nə idi, deyirlər qardaşı generaldır, bilmirəm nəçidir. Hansı qüvvələr onu oraya yerləşdirib, onu tezliklə bizim bu imişlidən yox eləsinlər. Yox eləmək o mənada ki, onu o işdən azad eləsinlər. Çünki bizim heysiyyatımıza toxunub. Bütün Qarabağ əlləri, şəhid ailələrin o heysiyyatından oynayır. Bu adam danışdığım, nə danışdığım üçün siz araşdırın. Mən nə arayış vermirəm, nə dərman paylaşım. Nə də arayışa qol çəkmirəm. Çünki arayış almaq üçün əvvəla ümumişəyə bir müraciət olunmalıdır əldəyinə. O kimdir ki, məsələn, heç əsəridə də olmayan başqa bir şəxsin uşağına arayış istəmir, formalistat istəyir, sürücülüyə verməyir. Hər bir bilet olmadan, ümumiyyətlə, o sistem üzərindən çıxdığı üçün sistem onu qəbul eləmir. Bunun da hər bir bileti deyir, yoxum, deyirəm, getmədənə arayış aliyyətdir hər bir komisarlıqdan, ondan sonra verir. Onun üçün də sporlar. Facebook-dakı çıxışı çox tərbiyəsiz çıxışdır, tam şəhər xafat öhtərindən başqa bir şeydir və o iqtihan qayrıcılıqdır, deyir bilmək ki. İnşallah ayın 4-də onun məhkəməsi. Deməklə deyil, gəlsin bir dənə fakt qoysun ortaya başlasın. Ondan sonra mən cavab verim. Dərman məsələsi, dərman belədir xanım. Dərman biri bir gün gəlir, biri 10 gündən sonra gəlir. Dərman dəmlənməlidir, verilməlidir. Bu ümumiyyətlə heç bir dərman alınır. O veteranların adından danışırız, çox səfiyyətli danışırız veteranın adından. Dərman, istənilən dərman gəlirsə, biz həmin dərmanı təmin edirik. Gəlməyən dərmana bir cavab verə bilməliyik. Aldığımız dərmanı paylayırıq. Hansı aparat gəlir, hansı aparat istəyirlər, hansı aparatı biz verir. Aparat verilə bilər, ancaq glikometr, başqa heç bir şey yoxdur. Glikometrdə biz sayı ilə, hesab ilə deyə bilərik ki, iki ilə ərzində nə qədər glikometr gəlib, nə qədər glikometr qoyaraq. Bu həftəlik bu qədər. Şikayətlərinizi video çəkib bizim WhatsApp nömrəmizə göndərə bilərsiniz. Hələlik.